Elnur mənə çox gözəl bala olub. Elnur ilab körpəlikdən vətən, özü vətənpərvər, çox vətənpərvər oğlan idi. Həmişə bax kinolara baxanda da vətənpərvərlik mövzusunda çəkilmiş filmlərə, kinolara baxardı. Ondan sonra vətənpərvərlik mövzusunda yazılan əsərlərə daha çox üstünlük verərdi. Abbas Səhhətin Vətənimdir şeirini keçəndə Altun Ömrəli Məktəbindən evə qədər qaçmışdı. Mama, gör Abbas Səhhət nə gözəl yazıb. Məmməd Arazı keçdi 10-cu sinifdə. Bu gökü kimi yadımdadır. Bir də gördüm, qaça-qaça gəldi. Mama, biz bu günləri Məmməd Arazı keçmişik. İkicə misrasını oxuyacağım. Vətən mənə oğul desə nə dərdim? Mamırov qayasında dərdim. Oğul. Balam Mamırov vətənin qayasında bitdi. Bir gün sual verdim. Dedim Elnur, gəl üzbə üz oturaq. De görüm, sən vətənini sevirsən. Vətənini çox sevirsən, yoxsa məni? Dedim ama vətən deyəndə anamı yadıma düşür. Ana deyəndə vətən yadıma düşür. Mən sizi bir-birinizdən seçmirəm. Vətənsiz ana nəyə lazımdır? Anasız vətən nəyə lazımdır? Mən ikinizi də eyni görürəm. Hər gün səhər açılan tək qaranlıqlı gəlirəm. Qapını döyürəm. Günel, Elnurdan xəbər var. Dedi, ay xala, Elnur zəng eləmiş. Dedi, bizi zada gətdilər Cəbrailə. Bunların familiyası Cəbrailovdur. Elə böyük oğlundadır Cəbrailovdur. Deyib, Günel, uşaqlar hanı, niyə məndən danışmaq? Deyib, Elnur, eşikdə oynayırlar. Deyib, onda evə gələndə deyilən ki, atanız zəng eləmişdi. Dedi ki, Cəbraildan, yəni atan deyir ki, Cəbraildan Cəbrailə salamlar göndərirəm. Qoy Allah qoysa, vətənimiz, torpağımız azad edilsin. Gəl və onu apara, day, sentyabr ayının 15-də o böyük oğlu. Gəl, gələn il bu vaxtı gətirib onu Cəbraildə ona böyük bir ad günü keçirdəcəm. Balamın arzuları çox idi. Bircə ona yanıram, balam vətənin azadlığını görmək. Nə olardı? Allah onu qismət eləyərdi. Müharibənin qurtarmasına bir gün, iki gün qalanda ölərdi, gölərdi, heç olmasa Füzulini zada aldılar. Füzulinin aşağı Əbdürrəhman kəndində, bax, son vuruşu orada olub. Həmin o ərazi düz ayın 20, oktyabr ayının 27-sinə qədər düşməndə olub. Ondan sonra, ay, bundan zəh gəlmir, ora, bura, nə biləm, o böyüklərə, bunlara parif gedənlərə zəng edirik. Gət deyilər, əməliyyatdadır, yan əməliyyat, gət deyilər, qabaqdadır, sivgə tutmur. Ta, nə də deməyiblər ki, Elnur Cəbrailov vurulub, amma neytral xəttədir, götürmək olmur. O qədər ki, düşmən deyə yağış kimi yağdırırdı güllərin təpəmizdən. Ermənilərin birinci səngərini alıblar, elə bil burada bunlar imiş, biraz qabaqda ermən. Birinci də mənim oğlum özünü uğratıb. O erməninin səngərinə oğlum özünü atıb, elə orada da vurulubdu. Ondan sonra oğlumu axtar, 3 aydan sonra balamı tapdıq. Balam, bunun şəhidliyi məni yandırmadı. Qoy vətən sağ olsun, torpaq sağ olsun. Özü öz arzusu ilə, yəni bu zadı seçib, yolu seçdi. Özü öz arzusu ilə hərbiyə getdi. Onu heç kəsmək. Bircə onun 13-14 günə qədər onun o neytral xəttdə düşmən tapdağı altında olan yerlərdən nəşin tapılmaması oldu. Məni ən çox uyandırdı. Köksünüzü namert cülləsi dondu dininizə vətən nəğməsi dindi yanaları ahuna ləsi axar gözlərinin
Mən onunla söhbət əsnasında deyirdim ki, 20 ildir, 20 neçə ildir da biz bu torpaqların müharibə olmur da, nə də sülhlə vermirlər. Sən nə fikirdəsən? Deyirdi ki, qanla alınmış torpağı onlar bizə sülhlə verməyəcəklər. Və mən də deyirdim ki, niyə başlamır da? Elə-elədirsə, səndən də, məndən də savadlı adamlar var, rəhbərimiz var. Deyirdi ki, məqam var, hər şeyin öz məqamı var. Məqam çatmasa mümkün deyil, o məqam gecik tez çatacaq. Həqiqətən də biz müharibənin birinci, ikinci Qarabağ müharibəsinin 44 günlük başlayan günü hətta başlayıb da ona da inanmırdıq ki, 1-2 gün ərzində bu məsələ yenə dayanacaq. Bugün günə şükür ki, torpaqlarımız işğaldan azad oldu. Allah bütün şəhidlərə rəhmət eləsin, qazilərə Allahdan şəfa diləyirəm. Azərbaycan xalqı sağ olsun, xalq arxamızda durdu. Dövlətlə bərabər xalqımızda, sadə xalqımızda, bizim mən o iştirakçı olaraq, bu hərbidə olaraq mən gördüm, xalqımız necə dəstək oldu. Ona görə hər bir Azərbaycan xalqına, hər bir Azərbaycan xalqının nümayəndəsinə öz təşəkkürümü bildirəm. Var olsunlar, vətən sağ olsun. Mənim atam igiddir, o heç nədən qorxmazdın, onun təkarcısı var idi ki, Qarabağ işğaldan azad olsun. Qarabağda gedən müharibələrdə iştirak etdi və qəhrəmancasına şəhid oldu. Allaha yalvardım yuxumda görəm, sənin günlərim səninlə dönəm, dönmədim onun üçün istədim öyle. Qəlbimin ağrısı sənə atası olduğum hərdən danıram, o tutub içimdə alovlanıram. Sənin yoxluğuna inanmayıram, bu dağın yansı sənə ata. İnuru, mən uşaqlıqdan tanıdığım bir gənc kimi, institut illərində, hərbi xidmət dövründə, mən nəhayətdə bu peşənin seçimində, onun canında, qanında vətən torpaqlarının həmişə ürəyində dolandırdığı bir his vardır ki, vətən torpaqları mütləqdir ki, azad olunmalıdır. Və o tarix müəllimiydi, o dərs deyirdi. Onun rahat ömrü vardı, rahat həyat gün yoldaşı vardı. Yəni, hər şey ölçülüb, içilib, bütün Azərbaycan gəncləri kimi onda bütün imkanlar vardı. Lakin vətənlə ürəyi döyünən bu oğlan, o dərsini də, planını da hər şeydən üstün tutdu, torpağa və torpaqla bağlı olaraq xidmətdə görürdü. Ona görə də o müraciət eləyərək təlim-tədris kursunda təlim aldıqdan sonra ona leytenant rütbəsi verildi və o insali hərbi hissələrdə xidmətə başladı və siyasi işçi kimi başlamağına baxmayaraq o bütün dövrlərdə öz əsgər yoldaşlarının, eyni zamanda zabit yoldaşlarının diqqət və hörmətini, komandirlərin həmişə təşəkkürünü alan bir zabit kimi bir mənada görürdü. Mütləq vətən torpaqları azad olunmalıdır. Və bu hisslə də düşdüyü bu yolda özünə fəxarət bilirdi. Bu fəxarətin yekunu olaraq aprel döyüşlərində, o Lələ Təpə yüksəkliyinin alınmasında bilavəsdə iştirak etmiş zabit kimi və əsgərləri ilə birlikdə o qələbənin heç və də özündən yüksəkdə tutub danışmazdı. Hamısını yönləndirərdi, əsgərləri hesabına başa gəldiyini göstərərdi. Və bu döyüşlərin 27 sentyabrda başlanan 44 günlük zəfər döyüşümüzün ilk başlanmış günlərində artıq biz qələbə yoluna düşdük, qələbə yolunun başlanğıcına gedirik deyə ürəyində dolandırırdı. Və belə də göstəriş alaraq xidmət etdiyi hərbi hissə tərəfindən o taburun tərkibində siyasi işçi kimi demək ki, kapitan rütbəsində füzuli istiqamətində gedən döyüşlərə qatılır və döyüşlərdə bunun öz əsgərləri ilə birlikdə səngərə getməsi və burada döyüşlərdə qeyri-barabər döyüşlərin gedilməsinə baxmayaraq o şəhidlik zirvəsinə qalxması və bunu Allah Taalanın o imkan verilsəydi ki, bir qədər də artıq günlərdə iştirak etsəydi, onun bütün ağrı, acıları, inan ki, vətən torpağı dediyim kimi onun bütün hissiydi, bütün qəlbiydi. Buna baxmayaraq, o adi hallarda da söhbətlərində
bildirir ki, şahadet şəhidlik zirvəsi, hər bir şeydən uca, hər bir şeydən mübarək bir işdir.